Rusiyanın TASS informasiya agentliyi Əliyev Putinlə görüşdə iki ölkənin iqtisadiyyatlarının fəal qarşılıqlı fəaliyyətini qeyd edib, sərlövhəli məqalə dərc edib. Kommersant qəzetində dərc olunan materialda Prezident İlham Əliyevin Rusiya ilə Azərbaycan arasında əmtəə dövriyyəsinin artması ilə bağlı statı təqdim edilib. Komsomolskaya Pravda qəzeti isə Prezident İlham Əliyevin Azərbaycan məktəblərində rus dilində təhsilin miqyası ilə bağlı fikirlərini təqdim edib. Prezident İlham Əliyevin Rusiyalı həmkarı Vladimir Putinlə görüşü haqqında Rusiyanın RIA Novosti agentliyinin saytında News.ru, Profile.ru, Moskovski Komsomolets, Life.ru, Smotrim.ru və digər qəzet və portallarında, habelə 1-ci kanal, 1-24, RTR telekanallarının saytında xəbər və məqalələr dərc olunub. Qazaxstanın Inform Büro agentliyinin saytında dərc olunan məqalədə Prezident İlham Əliyev və Qazaxstan Prezidenti Qasım Jomart Tokayevin təmaslarında əldə olunan razılaşmalar birgə səylərin davam etdirilməsi yer alıb. Türk Dövlətləri Təşkilatının Qarabağda keçiriləcək qeyri-rəsmi zirvə toplantısına diqqət çəkilib. Zakon KZ portalının İlham Əliyev Qazaxstanın beynəlxalq arenada nüfuzunu qeyd edib sərlövhəli məqaləsində isə dövlət başçısının Azərbaycanla Ermənistan arasında prosesə verdiyi dəstəyə görə Qazaxstana təşəkkürü qeyd olunub. Tengri News, Ulus Media KZ, Optimizm KZ portallarında dərc edilən materiallarda Azərbaycan İnvestisiya Holdingi ilə Samruq Kazina Milli Rifah Fondu Səhimdar Cəmiyyəti arasında səhimdarlar müqaviləsinin imzalanması ikitərəfli qarşılıqlı faydalı əməkdaşlığın daha bir nümunəsi kimi təqdim olunub. Çin mediası isə Azərbaycan Prezidenti İlham Əliyev və Çin Xalq Respublikasının sədri Xi Jinping arasında görüşü və Azərbaycan Respublikası ilə Çin Xalq Respublikası arasında strateji tərəfdaşlığın qurulması haqqında birgə bəyannamənin imzalanmasını geniş işıqlandırıb. China News Xi Jinpingin Çin-Azərbaycan əlaqələrinin səmimiyyətə və qarşılıqlı etimada əsaslandığı barədə sözlərini sərlövhəyə çıxarıb. Çinin CCTV telekanalının saytında datsilin.com, cpcpeople.com, newscn, szdnews, msyol.com portallarında dərc olunan materiallarda diqqətə çatdırılıb ki, tərəflərin ekstremizmə və separatizmə qarşı mübarizədə fikirləri üst-üstə düşür. Qardaş Türkiyənin nüfuzlu media orqanları isə Prezident İlham Əliyevin Türkiyəli həmkarı Rəcəb Tayyip Ərdoğanla görüşünü və Pakistanın baş nazirinin də iştirakı ilə üçtərəfli görüşü ətraflı işıqlandırıb. Anadolu Agentliyi liderlərin üçtərəfli formatda zirvə görüşünün ilk dəfə keçirildiyini vurğulayıb, onun tarixi əhəmiyyətini qeyd edib. Hürriyyət qəzetinin Astanada üçtərəfli zirvə görüşü, Türkiyə, Azərbaycan, Pakistan liderləri bir araya gəldi sərlövhəli məqaləsində Azərbaycanın 44 günlük vətən müharibəsində qardaş Türkiyə və Pakistanın göstərdiyi siyasi və mənəvi dəstək xüsusi vurğulanıb. Qardaş ölkənin Milliyyət, Sabah, Axşam, Cümhuriyyət, Yeni Çağ, Aydınlıq qəzetləri, habelə TRT Haber, NTV, CNN Türk telekanallarının saytında da Türkiyə, Azərbaycan, Pakistan liderlərinin üçtərəfli görüşü haqqında xəbərlər və məqalələr yerləşdirilib.